Naborat kızışı. Ya bunu kazalık için dedim. Halde düştü partladık için. Hayvan aşkım değil. Vakti vaktinde ve yerli yerinde danışacaklarımızın vakti geldi. Aziz tamoşaçılarımız, ekranda size iki oxşar ve aynı zamanda iki çok farklı foto göstermek istedik. Her iki fotoda ve her iki tarihte bu halk ayağa kalktı ve birleşti. Nəticədə isə birinci dəfə öz azadlığına qovuşdu, ikinci dəfə isə öz torpaqlarının azad olunmasına nail oldu. Bugün 17 noyabr Milli Dirçəliş günümüzdür və bu fotolardan birincisi bizə milli dirçəlişimizi xatırladır. Keçən 32 ildə biz bəlkə də Milli Dirçəliş günümüzü və digər bayramlarımızı heç ürəyimiz istədiyi kimi tam açıq ürəklə, tam fərah ürəklə qeyd eləyə bilməmişdik. Bugün, nəhayət 32 ildən sonra biz Milli Dirçəliş günümüzü bütün torpaqlarımızla birlikdə, bütün Qarabağımızla, bütün Azərbaycanımızla birlikdə qeyd eləyirik. Ali Başkomandanımızın, Cənab Prezident İlham Əliyevin və bizim iqid mərd oğullarımızın sayəsində əldə olunub bu tarixi zəfər və qələbə. Sözün əsl mənasında dirçəlişimiz qələbəmiz mübarək olsun. Əziz Azərbaycan, həmişə sizinlə məhz qələbə günlərində, məhz tarixi, şanlı günlərdə görüşmək istəyirik. Və bugün də həmin günlərdən biridir. Dirçəlişin qələbən mübarək olsun. Əziz Azərbaycan. Qürurumuzu, qələbəmizi paylaşdığımız bugün də vaxtı gəlib ki, sizə studiyamızda olan dəyərli qonaqlarımızı təqdim edeyim. Əməkdar jurnalist, söz, qələm mütəxəssisi deyək, sözün zərgəri deyək. İradə xanım Tuncay bugün bizimlə bərabərdir. Xoş gördük sizi, əzizimiz İradə xanım. Xoş gəlmişsiniz. Hər zaman. Təşəkkür edirəm. PR mütəxəssis Nəsimi Paşayev də bugün vaxtı gəlib ki, Xəzərin qonağı olsun. Nəsimi mənim, xoş gəlmişsiniz. Xoş gördük. Azərbaycan əsilli bizim həm yerlimizdir, dünya şöhrətli fotoqrafdır, Fransada yaşamasına baxmayaraq ürəyi həmişə Azərbaycanla döyünür. Reza diqqəti nəhayət ki, vaxtı gəldi ki, biz onu burada görək və salamlayaq. Reza bəy, xoş gəlmişsiniz. Təşəkkür. Xalq artistimiz İlqar Muradov, bizim dəyərli sənətkarımız. Ürəyi həzin, mahnıları biri-birindən sevimli. Xoş gəlmişsiniz, İlqar müəllim. Çox şadıq sizi də görməyə və bugün həm də qürur tarixindən danışarkən, qələbəmizdən danışarkən, bu qələbənin qazanılmasında, əldə olunmasında misilsiz və müstəsna yeri və xidməti olan bir igidimiz də bugün bizim studiyamızın qonağıdır. Leytinant Hikmət İbrahimov gəlişi ilə bizə şərəf verib. Xoş gəlmişsiniz. Çox sağ olun. Bir daha hər birinizi görməyimə çox şad olduğumu demək istəyirəm. Təşəkkürümüzü bildiririk ki, bugün bizimlə bərabərsiniz. Bugün bu qələbəni də, qələbənin əksədasını da, hissini, həyəcanını da bizlə paylaşmağa, bölüşməyə razılıq vermişsiniz. Biz verilişimizi fotolardan başladıq. İki fərqli fotonu göstərdik. Hər ikisində artıq söylədiyim kimi xalqımızın birliyinin, həmrəyliyinin şahidi olduq. Nəyə gətirdi, çıxartdı artıq başlanğıcda bu bir müqəddimə olaraq söylədim də, amma fotolar və onların özünə əks elətdirdiyi, özündə ehtiva etdiyi çox dərin həyatı bir məğzi var. Bax, o fotoların məğzindən əlbəttə ki, Reza bəy burada olunca yalnız o özü danışa bilər. Fotolarda gördüyünüz, sizin görüb də həqiq etdiyiniz və bugün yaşadığınız məqamlar Azərbaycanla bağlı. İndi dünyada əslində Azərbaycan deyə, dünyanın tarixi indi fotoyla yazılır. 21-ci ərsin tarixi. Və bu fotolarda hərəsi bir nəqil kimindir, özü bir kitabdır ki, insanı elə çəkir öz tərəfinə ki, elə göstərir ki, elə bir ki, adam orada olubdur. Bu fotoları göstərirdiniz də, indi hər kəs baxanda görür ki, o raviyədən ki, göstərilibdir, o cür ki, çəkilibdir. Elə bir ki, adam özü də oradadır. Və budur ki, insanın ürəyinə yapışır, xoş olur adam ki, özün orada hiss eləyəndə. Bu vaxtlar indi bu iki dənə foto ki göstərdiniz, çox gözəl, maraqlıdır. Və nə mənə qalacaqdır bu tarixdən? Fotolar olacaqdır. Ona görə mənim ya başqa fotoqrafların işləri odur ki, bu tarixi eləyə bilək.
bir tane fotoğrafın üstünde çakacak. Elə siz de buna nail olan çok değerli, bizim için çok değerli dünya foto sənətinin nümayəndələrindənsiniz ve xüsusilə gurur duyduğumuz məqam da odur ki, siz bizim azərbaycanlımızsınız. 30 il bundan önce de birinci Qarabağ savaşında da sizin çektiğiniz tarixi fotolar, dünyaya car çektiğiniz həqiqətlər olub. Bugün de siz qayıtdınız ve bugün siz Azərbaycanın qələbəsini artık həkk elətdirdiniz tarixin yaddaşına. İki fərqli Azərbaycan gördünüz. İki fərqli Azərbaycan, iki fərqli Azərbaycanlı, iki fərqli dünya da göründü. Çünkü dünya da baxışı fərq elir indi bizə, Azərbaycana. Yani her məsələ ki oldu 30 il bundan əvvəl və indi, hamısı bütün fərqli oldu və bu indi nə gedir onda, həm demək kimin hamının qürurudur və xoşluğudur ki, 30 ildən sonra o halətdə ki, mən görmüşdüm Bəli. Ordumuzu, bu insanları, bu məcburi qoşqunları. Biz görürük ekranda indi, sizin fotolarınızı. İndi ondan sonra bu başqa halda olur. Məxsusən onlarda o Xocalı haqqında ki, mən orada olmuşdum, Ağdamın bu meyitləri gətirdilər. O vaxtdan elə bu Xocalı məsələsi, bir əməkdar, bir jurnalist kimi mənim çiğnimdə belə qalmışdı ki, bunu gələ mən dünyaya göstərə bilim. Bir nəfərdim mən onu görmüşdüm, beləsi, dünyadan gələndən. Və o vaxtdan da elə bütün mənim məsuliyyətim odur ki, dünyaya çatdıram ki, mən belə bir zadın şahidi olmuşam, arvadları, uşaqları belə bu cür öldürüblər, başlarını belə oyun gətiriblər. Ya məcburi qoşqunları ki, on minlərlə mən görürdüm bunlar nə cür ayaqqabısız, belə buzun içində, qarın içində, qışda olaraq, onları görmüşdüm. Mən 40 ildir müharibə olubdu dünyada olmuşam, görmüşəm, biləyəm bütün müharibə. 100 məmləkətdən çox olmuşam. Amma onlar həmişə qalmışdı ki, niyə bunları, niyə bu cür eləmişdilər o tərəf, bilirsiniz? Niyə bu vəhşiyyətlə bu insanları, bu uşaqları? Və indi bu ki görürəm indi şəxsən özümə də elə bir rahatçılıq olur ki, deyirəm ki, dünya belədir və zülm qalmayacaqdır. Dünya belədir ki, hər kəs ki, bir kəsə başı bir pis iş gördü, öz başına eyni oyun gələcəkdir. İndi eyni oz oluyor. Bəli, tarix həm təkrarlanır, həm geri dönür. Yəni o bumerang effekti dediyimiz məsələ heç vaxt pislik öz sahibində qalmır. Mütləq şəkildə o pisliyi edən şəxsə, o pisliyi edən bir topluma, bir kütləyə qayıdır. Rəza bəyin çəkdiyi fotolarda o bir fotoqraf kimi, o həmin o hadisələrdə bir fotoqraf kimi iştirak etmişdi. Amma bizim leytinantımız Hikmət bəyin bilavasitə içində olduğu müharibənin gedişatını çəkirdi. Bir var fotoya çəkmək, bir də var o fotonun çəkildiyi həyatı yaşamaq. Hikmət bəy, bugün artıq qalib bir xalqın hərbiçisi, nümayəndəsi, bir oğlu kimi əyləşmişsiniz bu studiyada və sizin gözlərinizdə artıq mən o qüruru görürəm. Çox şükür bugünə Ali Başkomandanın əmri ilə biz ikinci vətən müharibəsinə başladıq. Nəhayət biz qələbə çaldıq. Siz mənim simamda əslində Azərbaycan əskərinin və Azərbaycan xalqının sevincini görürsünüz. Haqlı sevincini görürsünüz. Qürur duymamaq da əldə deyil. Bu bizə qismət oldu. Allaha çox şükürlər olsun ki, biz o qələbəni xalqımıza yaşada bildik. Çox çəkmədi, cəmi 45 gün çəkdi oradakı bizim mübarizəmiz. Necə güclü bir orduya sahib olduğumuzu bütün dünya gördü əslində. Bəli, bəli. Yəni, bu anı yaşamaq mən çox sevincliyəm. Yəni, simamdan siz bunu görürsünüz. Burada da iştirak etməyi bilavasitə özüm də çox istədim. Çünki mənim əskərlərim görüb daha da qürurlansınlar. Etdiyimiz bu iş, tutduğumuz bu əməl onlara mən bilirəm çox böyük mənəvi dəstək olur. Amma məni görmələri də onlara əlavə bir motivasiya verəcək. Çünki Sözsüz. O mübarizədə, o bir ay dağda keçirdiyimiz o ağırlı, sancılı, çətin günlərdə erməni o vəhşiliyinin bizə o verdiyi o hisslə, o qələbə əzmi ilə ki, biz onları orada gördük, artıq biz bunları məğlub etmişik. Yəni, sözün əsl mənasında məğlub etmişik. Düzdür, çox insanlar burada onun şahidi olmayıb canlı. Erməni
texnikası, ermənilin maşınları, silah sursatı, bəzi şeylər var ki, onlar müharibə etikasına uymadığı üçün mən burada onları səsləndirə bilmərəm. Amma fəxr olunası bir ordumuz, fəxr olunası bir əskərimiz bu günləri Allaha çox şükürlər olsun ki, var və biz qalibik. Yəni, həmişə də mənim simamda siz o qalib sifəti görəcəksiniz. Çünki mən çox xoşbəxtəm. Biz xalqımızın hər bir nümayəndəsinin üzündə o məmnunluğu, o qələbə ifadəsini görmək istəyirik. Əsas gözlərinizə yansıyıb və bunu artıq heç bir şəkildə nə kədərimizi gizlədə bilmirdik. Biraz boynu bükük, belə deyək, gözü kölgəli olduğumuzu da gizlədə bilmirdik ki, bugün də qürurumuzu, sevincimizi gizləyə bilmirik. Füzuli Cəbrayıl istiqamətində gedən döyüşlərdə siz bir yaralı hərbiçi yoldaşınızı xilas eləyərkən özünüz də erməni gülləsinə tuş gəlmişsiniz. Bugün bizim qazilərimizdənsiniz və bilmirəm, ekran qarşısında əyləşən izləyici bəlkə bunu hiss eləməyəcək, amma mənə elə gəlir ki, bu dəqiqədə aldığınız yaradan müəyyən bir fiziki ağrı keçirirsiniz. Buna rəğmən bizim də olduğunuz üçün sizə xüsusi bir təşəkkürümü bildirmək istəyirəm. O gedişin, həmin o döyüşün gedişatı, yaralandığınız, dostunuzu xilas etmək istədiyiniz anları mən çox rica eləyərdim bizimlə və qonaqlarımızla da paylaşasınız. Bir döyüş tapşırığı aldıq. Ona müvafiq olaraq tapşırıqlar verildi. Veriləndən sonra artıq düşmənə ağır zərbələr vurmağa başlamışdıq. Onlar da cavab verməyə başlayanda artıq gördük ki, bizim səngərdə itkilərimiz var. Təbii ki, onlara kömək məqsədinə yaxınlaşdıq səngərə. Səngərə yaxınlaşanda artıq yaralı əsgərimizin olduğunu gördüm. Və o anı izah eləmək biraz çətindir. Çünki o an döyüş anında çox şeylər baş verir, amma sanki Allah mı qoruyur, analarımızın, millətimizin duası mı qoruyur? Yəni, o vəziyyətdə heç kim qorxmadı. Səngərimizə də girdik, yaralı əsgərimizi də xilas elədik və həmişə deyirəm, mənim həyatım boyu o mənim yaşama sevincimdir ki, mən o əsgərə yardım etdim, o başqa əsgərlər də yardım etdi. Santimetr-santimetr biz o torpaqdan çəkdik onu. O, əsgərimiz hal-hazırda yaşayır. Allaha çox şükürlər olsun. Şükürlər olsun. Səngəri bildiyiniz kimi, səngəri qoyub heç vaxt biz geri çəkilməmişik. Orada Timur adlı əsgərimizdə də tapşırıq verildi ki, gözlə, gəlirəm. Yəni, heç bir narahatçılığı yoxdur. Yaralı əsgərimizi çıxardandan sonra artıq yenə səngərə girmək istəyəndə artıq bu səfər özüm yaralandım. Özüm yaralandım. Allaha şükürlər olsun ki, hər şey qaydasındadır. Bu vətənə canımız qurban, çox şükürlər olsun. Çünki o an şəhid də ola bilərdik, sağda qala bilərdik. Yəni, hər ikisindən bir olma ehtimalı var idi. O da Allaha şükürlər olsun ki, Allah bizə qazi olmağı qismət elədi. Bəli, amma sizin öz aldığınız yara müqabilində siz özünüz mü çəkiləb, yoxsa sizə də kimsə kömək elədi? Özüm çəkilmək gücüm oldu. Xəsarətlər biraz ağır olsa da çox şükürlər olsun ki, çəkilə bildik, Allaha çox şükürlər olsun ki, başqa da itkimiz, yaralılarımız oldu, amma çox şükürlər olsun ki, biz o tapşırığı yerinə yetirdik. Bu da nəyə desən, hep deyər. Hər dəfə bax, bizim qazilərimizin, müharibə iştirakçılarının xatirələrini, fikirlərini eşidəndə İradə xanım, dünən də bizim verilişimizdə əziz qazilərimiz qonaq idi. Onlar heç nəyə baxmayaraq, biz əsas oydu ki, tapşırığı yerinə getirək. Erməni əskəri postunu qoyub qaçırdı, biz amma səngəri heç vaxt qoyub qaçmadıq. Son ana qədər səngərdə məğrur, qorxmaz dayanan əskərlərimiz şəhid olsalar belə, onlar ölümü göz önünə aldılar və səngəri öz müqəddəs borcunu qoyub yarıda qaçmadılar. Hər hansı bir texnika olur olsun, nə qədər güclü, bizim şükürlər olsun texnikası aradan heç bir kəs atdığımız yox idi. Amma qələbənin əldə olunması məhz belə oğulların şücayəti əzmidir. Doğru, doğru. Əslində, bilirsiniz, çox unikal savaş oldu, ha, fikir verin. Çox çalışdılar, axtarsınlar bizim içimizdə. Əsr çıxarda bilmədilər çəkib ekrana, fikir verin. Fərari olmadı. Bilirsiniz, savaşda nə olur olsun, nə texnika olur olsun, əskər çəkməsinin dəymədiyi yer sənin deyil. Əskərin getib orada toxunmalıdır, əskərin ayağı orada olmalıdır. Və nə gözəl, nə gözəl. Əslində, biz bu son vaxtlar elə bir ki, yenidən tanıdıq özümüzü. Yəni, nə gözəl millətiymişik biz. Nə mübariz, nə rəşadatlı insanlarıymış bizim oğullarımız. İndi bəzən biz yeni nəsli, gənc nəsli bəyənmirdik, amma onlar getdilər, torpağımızı azad elədilər. Əslində, biz bu
hadiselerden danışanda, dirçeliş günümüzden danışanda 32 il fərq eləyir də, eləmi? 32 il tarix üçün heç nədir. Amma insan ömründə bir böyük mərhələdir. Həm də onu nəzərə alsaq ki, bu 32 il dediyimiz həm keçən əsrdir, həm də keçən minillikdir. Və bu minillikdə və bu yeni əsrdə nələr dəyişib? Yeni insan yaranıb, yeni düşüncə yaranıb və bu yeni düşüncə ilə yeni texnologiyalar yaranıb. Amma Azərbaycan xalqının Qarabağ sevgisi dəyişmədi. Yəni bu əslində Qarabağ bizim üçün torpaq deyildi, ideya idi. Xalqın ideyasıdır və xalqı birləşdirən ideya idi. Və nə gözəl, nə mutlu ki bizim bu gözəl oğlanlarımız, bizim gözəl rəşadətli, müzəffər Ali Başkomandanımız insanların bu Qarabağ arzusunu dirçəltdilər də. Əslində bu dirçəlmə günüdür də, dirçəliş günüdür. Amma onlar o arzuları dirçəltdilər. Təşəkkür edirik biz onlara. Bizim arzularımızla bərabər özümüz də dirçəldik. Bayaq, dəyərli Hikmət bəy, dirçəlmə 44-45 günə, amma o gün var əsrə bərabər ifadəsi var. Yəni, hər bir günümüz bizim üçün bir əsr bərabərində idi. Yəni, bu müharibə əslində blitz müharibə oldu da. Yəni, 30 ilin problemləri, 30 ilin o istehkamları, qurulmuş şeyləri biz cəmi heç tam olmayan 2 ayə elədik. Təbii ki, bu 2 ayə böyük hazırlıq getmişdi. Təbii ki, biz o arzuları öz içimizdə boğmamışdıq. O sadəcə elə bir ki, sakit bir hala keçmişdi. Amma biz ona doğru addımlayırdıq və getdik, çatdıq ora. Şükürlər olsun, şükürlər olsun. Sadəcə, Hikmət bəy, sizin, özür istəyirəm, indi neçə yaşınız var? Allah hafır, 31. Yəni, siz Qarabağı, Şuşanı heç görməmişsiniz? Xeyr. Amma inşallah ki, qismət olacaq və mən görəcəm artıq. İnşallah. Bax, bizdə Qarabağı, Şuşanı görməyən bəlli bir nəsil var ki, mən özüm də o nəslin içindəyəm. Heç vaxt üzünü görmədiyiniz, amma canınız, qanını saydığınız Qarabağ uğrunda savaş etmisiniz. Və biz bu dəqiqə hamımız həsrətindəyik ki, gedək nəhayət o füsünkar təbiəti görək haqqında. Düzdür, bilirik ki, indi bizim qoyub getdiyimiz vəziyyətdə deyil, çoxsaylı dağıntılara məruz qalınıb. Yəni, ermənilər vandalcasına onları necə deyərlər, heç bir qram nə mərhəmət olmadan, nə bir insanlıq olmadan davranıb o torpaqlara. Onlar qorxudan elə eləyiblər. Bəli, əlbəttə, o izləri, necə deyərlər, silmək izləri, məhv etmək naminə eləyiblər. Hələ görməmişik Şuşanı, amma içimizdə Şuşanı görməyə müvəffəq olan bir qonağımız var. Biz sizin gözlərinizdən indi Şuşanı görmək istəyirik. Şuşanın havasından bizə xəbər verin, vəziyyətindən xəbər verin. Şuşada mən də olmuşam, mən sizə deyim. Bu yaxında olmuşuz. Uşaq vaxtından gedib gəlmiş, amma bu yaxında yox. Bax, bu yaxında Nəsim bəy indi oradan qayıdıb. Çox təəssüf ki, mənim əvvəl Şuşanı görmək şansım olmayıb. 87-ci ildə Xankəndində olmuşuq. O vaxtı orta məktəbdə oxuyurduq, Xankəndinə getmişdik, amma Şuşanı görmək nəsib olmamışdı. Çox şükür, həqiqətən Azərbaycanın bəlkə də milyonların içində ən şanslı insanlarından biriyəm mən ki, işğaldan azad olunandan sonra Şuşanı gedib görmək qismət oldu bizə. Valla, üstünə neçə gün keçib hələ də özümə gələ bilmirəm. Bəzən oturduğum yerdə elə bilirəm ki, yuxudayam. Şuşada qalırdıq, qaldığımız mənzildə. Birdən oyanırdım, elə bilirdim ki, evdəyəm, haradasa başqa bir yerdəyəm. Çünki bizim proseslər Gəncə, Füzuli, Cəbrayıl, Qubatlı, daha sonra Şuşa prosesi başladı. Oyanırdı, elə bilirdim, başqa bir yerdəyəm. Tez oyanıb, qaçırdım balkona. Qaldığımız bir ev 4-cü mərtəbədə yerləşirdi və oradan boylananda artıq o binaları və dumanı görəndə artıq özümə gəlmiş. Şuşanın dağları başı dumanlı, əvvəs yerə oxunmur. Şuşa şəhərinə girdik, ilk andan etibarən hər tərəf duman. Yəni, biz o şehirlərdə, hekayələrdə, televiziyalarda və ya Şuşanı canlı görən insanlardan eşidirdim həmişə Şuşanı. Onların təsvir elədiyindən qat-qat gözəldir Şuşa. Baxmayaraq ki, ermənilər həqiqətən oranı da çalışdıqları qədər viran qoymaq istəyiblər. Bizim maddi mənəvi abidələrimizi, işlərimizi dağıdıblar, viran qoyublar. Xüsusilə işğaldan azad olunandan bir neçə gün sonra bizim əskərlər Şuşada olanda ermənilər ora çox güclü bombardıman ateşinə tutublar və bir çox yerlərimizdə təkrar zərər görüb, amma sözün həqiqi mənasında möhtəşəmdir. İndi gördüyümüz qadrlar məhz sizin Şuşada olduğunuz vaxta təsadüf eləyir. Gövhər ağa məscidini görürük, yolları görürük. Bu, bilavası sizin çəkdiyiniz qadrlardır. Bəli, şəxsən mənim özüm çəkdiyim. Eksklüziv olaraq Nəsimi bəyin çox böyük lütf edib vaxtı gəldiyə etibar etdiyi qadrlardır. Valla, belə bir deyim var da, jurnalist hər zaman jurnalistdir. Mən də ixtisasla jurnalist olduğuma görə ilk oraya düşdüyüm andan etibaran çalışdım ki, bir növ xüsusi müxbirliyə eləyim. Gördüyüm hər yeri çəkməyə, reportajlar hazırlamağa çalışdım.
açıklamalar vermeye çalıştım. Sözün həqiqi mənasında bu məsciddə qismət oldu bizə 28 ildən sonra orada namaz qılmaq, əzan oxundu. Biz orada namaz qılmaq imkanını əldə elədik. Bütün dünya bunu gördü. Sözün həqiqi mənasında xoşbəxt insan, amma inanın ki, hələ də o hislərimi tam ifadə eləyə bilmirəm. Çox möhtəşəm bir şeydir. Şuşa bizi çox doğuma qarşıladı. Sanki 28 ildə həsrətlə bizi gözləyirdi. Şəhərin bütün küçələrində bizim hərbçilərimiz var. Hamısı demək olar ki, bayram eləyir. Bütün əskərlərimizin üzündə, gözündə xoş ifadələr var idi. Əksər binalarımıza artıq Azərbaycan bayrağı sancılmışdı. Hətta imkan daxilində hər kəs, o telefon olanlar Azərbaycan musiqiləri qoyurdular. Hərə bir tərəfdə oynayırdı, şənlənirdi. Tam bir bayram idi. O bayramı biz də sizin sayənizdə yaşayırıq və yaşadıq da. Bu dəqiqə sizə paxıllıq eləyirəm sözün əsr mənasında ki, siz... Valla, yəni həqiqətən bunu səmimi qəbul edirəm, paxıl insan deyiləm. Amma bax, məhz sizə bu məqamda paxıllığım tutdu. Çünki o torpaqları görmək, oranın o hərarətini, o energetikasını hiss eləmək, nəhayət biz gəldik deyib özünü o torpaqlara atmaq, bu tamamilə başqa bir səadətdir. Gözümüzün qarşısında görürük oradan gətirdiyiniz bu Şuşa torpağı. Müqəddəs Şuşa torpağı. Yəni, bilirsiniz, cənab prezident... İcazənizlə olarmı biz? Əlbəttə ki, cənab prezident hər zaman deyil ki, Şuşa bizim namusumuzdur, Şuşa bizim qeyrətimizdir. Biz ona mütləq qayıtmalıydıq və qayıtdıq. Möhtəşəm istərdi. İnşallah, ən qısa zamanda Arsolonda olan hər kəsin gedib görmə şansı olsun. Toxunmaq istəyən qonaqlarımıza mən mütləq istəyirəm, bax bu... Yüzlərlə zəng gəlirdi bizə, biz Şuşada olanda. Dostlarımız hamısı... O torpağı bizim əvəzimizə öp deyirdilər, o suyundan bizim üçün iç deyirdilər. Xayiş edirlər, orada şuşalılar bizim evlərimizin tapıb videosunu çək göndər deyirdilər. Əl-əl gəzdiriləsi bir, həqiqətən bir neymətdir bu bizim... Gələcəyik də, elə deməyin, nələ gəzdirilə. Hələ ki, indi onun istisini bu cür hiss eləyə bilirik. Məsələn, mən heç cürə təsəvvür eləyəmirəm ki, mən sonuncu dəfə Şuşada olmuşam 88-ci ildə. Amma indi heç cürə təsəvvür eləyəmək ki, mən orada necə hisslər keçirdəcəm yenidən. Uşaq vaxtından getmişəm, amma sonuncu dəvə 88-ci ildə getmişəm. Amma hazırsız da o faqda ki, siz uşaq vaxtı gördüyünüz fərahlıqda, gözəllikdə olmaya bilər, təbiətinə, suyuna baxmayaraq, havasına baxmayaraq, hər halda o dağıntılar qeyri-şərtsiz sizdə bir təəssüf hissi oyadacaq ömür. Hikmət bəyin ən çox haqq etdiyi bir torpaq. İnsanların yaşadığı yerdə yəqin fərq eləmək olar da. Orada məhəllələr fərqliydi axı. Ermənilər bir məhəllədə yaşayırdı. Müsəlmanlar başqa məhəllələrdə yaşayırdı. Belə deyim ki, bizim əvvəldən qalan binaları, bəziləri orada durur. Mən çünki gördüm, tanıdım binaları. Bizdə polis əməkdaşı vardı, zəng eləmişdi mənə. Dedi, bəs bizim evin videosunu çəkə bilərsiniz mi? Dedim, valla, mən Şuşanı tanımıram. Yəni, desəniz də gedib axtarmaq təsadüf elə gətirdi ki, onların evlərinin, mənzillərinin olduğu bina bizim qaldığımızın binanın arxasıydı. Yəni, orada bir kilisə var. Dedi, kilisənin yanında 4 bina var. O, axırıncı bizimdir. Mən getdim onların balkonunu və həyətlərini çəkmək şansım oldu, göndərdim. O da atasını anasına göndərmişdi. Təbii ki, onların sonra səsləri gəldi mənə. Duyuqları, belə çox duyuqlar. Yəni, əski binalardan qalan var. Yəni, onların deyim ki, hamısını dağıdırlar, yox. Başqa gördüyümüz rayonlarımız var, bölgələrin. Elə dağıtmayıblar, çünki özləri orada yaşayırdı. Dağın olsa belə, məsələn, mən o məşhur real məktəbini yaxından görmə şansım oldu. O da bizə yaxın bir yerdədir. O da düzdür, dağınıqdır, yəni heç qulluq eləməyiblər, baxmayıblar, amma bina olaraq durur. Yəni, biz oranı çox gözəl yəqin ki, inşallah. Mütləq, təmir bərpa işləri gedəcək. Həm maddi bərpa gedəcək, həm mənəvi. Mən Şuşada da oldum, Cəbrayildə, Zəngilanda, Qubatlıda və bilirsiniz, dünən cənab prezident də gedəndə göstərdi, orada heç bir tikir qalmıyor. Orada heç qalmıyor. Amma Şuşada tikirlər var. Yəni, ümit vericidir əslində, Şuşa daha çox ümit vericidir. Yəni, onlar iddialıydılar da, yəni, oraki, yəni, bura bizim konkret bizimdir. Artıq oturuşmuş, bəli, bəli, bir arxayınlıq var idi, amma kifayda, çünki torpaq öz həqiqi tarixi sahibinə qayıdır ki, Rəza bəy də bir torpağa büründü. O torpağı öz üzərində hiss elədi, ürəyində hiss elədi. Yəni, bu bizim üçün sadəcə bir, necə deyim, bir təbiət deyil, bu bizim kimliyimizdir, bu bizim uğrunda qan tökdüyümüz, can qurban verdiyimiz neymətimiz deyil, qar məlim.
Necə də əhval ruhu yəni? Çox səbirlə, təmkinlə dinləyirsiniz qonaqlarımızın fikirlərini. Allah'a təşəkkür edirəm Leyla xanım. Bu qələbə ərəfəsində mənə də dəvət elədiniz. Siz çox sağ olun. Görüşə bizim xalqımızla. Burada qəhrəman Hikmət bəy ilə görüşmək nəsib oldu. Nəsim bəy sizinlə. Həm də Rıza bəyə qiyabı mən tanıyırdım. Eşitmişdim onun barəsində. Çox şadam. İradə xanım sizinlə də həmçinin təbii ki. Gözümüz aydın olsun. Bayaq Leyla xanım dedi, biz düzdə o canlı görməsək də o cəbhənin o çətinliklərini, o sevinci ki, siz yaşayırsınız, onun bir hissəsini də təbii ki, biz hər birimiz yaşayırıq. Çünki bu bizim arzumuzdur və bu bizim çox böyük arzularla yəni gözləyirdik qələbəni. İnşallah çox şükür ki, bizə qismət oldu. Hikmət bəy, çox sağ olun. Sizin sayənizdə, sizin kimi qəhrəman evlatların sayəsində ordumuzun, təbii ki, başda bizim cənab başkomandan başda olmaqla o hər biriniz var olun, sağ olun, bizim başımızı uca elədiniz. Siz qədər sevinməsək də, yəni, amma sizə yaxın qədər biz hər birimiz sevinirik, bu çünki bizim çox böyük arzularımızdır. Çox üzr istəyirəm, təşəkkür edirəm. Biz qalib xalq kimi biz buna layiq idik. Gecə tezi var idi. Allaha şükürlər olsun ki, o da qismət oldu. Yəni biz millət olaraq, xalq olaraq buna layiq idik. Yəni bunu xalq göstərdi. Yəni bu qədər bir amal uğrunda birləşmək, yəni bu inanılmaz bir hisslər idi ki, biz bunu yaşadıq. Hətta biz cəbhəyə gedəndə də orada azyaşlı uşaqların yol kənarında bayraq sallayıb bizə hərbi salam verməyi, yəni biz hələ cəbhəyə yeni giriş edirik, onlar artıq bizə o salamı verirlər. Artıq o hisslər ötürülür sizə ki, siz orada qalib gəlsəz, nə hisslər yaşayacaq bunlar? Yəni bu həm də mənim kimi övladım var, mən düşünürəm ki, bu həm də bizim bu müharibəni həll etməklə biz onlara yeni bir müharibə ocağı qoymadıq. Yəni bunu həll eləməklə artıq onlar daha sülh şəraitində yaşasın, ermənilər də yerini otuzduraq, hər şey daha sabit. Onların gələcəyi üçün biz bunu etməliydik. Çox şükür. Bu nəsil olaraq mən fəxr edirəm ki, biz bunu yaşadıq və onlara artıq elə bir müharibə şəraiti qoymadıq. Çox şükürlər olsun. Biz də sizlə fəxr edirik. Bunu deməkdən də yorulmuruq və heç vaxt da yorulmayacaq. Qazilərimiz, bizim iqid əskərlərimiz, canını fəda edən şəhidlərimiz bizim qürur mənbəyimizdir və bu heç zaman dəyişməyəcək. Biz bayaq veriliş başlayanda iki foto nümayiş etdirmişdik sizə. Biri 80-ci illərin sonunu əks elətdirən fotoydu ki, məhz həmin foto 1989-cu ildə dərc olunan Newsweek jurnalının üz qabığında yer almışdı və həmin üz qabığında yazılan bir slogan da var idi ki, ilin xalqı, məhz 1989-cu il, bax, People of the Year, yəni ilin xalqı olaraq qəbul edilmişdi və elan edilmişdi Azərbaycan xalqı. 2020-ci il gəldi və biz artıq tam mənasında ilin xalqı, ilin zəfərini, bəlkə də yüzilliyin zəfərini çaldıq, çünki müqayisəyə və miqyasa gəlməyən bir qələbədir bizim üçün, Azərbaycan üçün. Rəza bəy, bütün dünyada çap olunan, geniş tirajla yayılan fotoqraflardansınız, işləriniz bir çox sərgilərdə yer alır, dünya şöhrətli dərgilərdə yer alır. Bizim sizinlə National Geographic Azərbaycan jurnalında da bir işbirliyimiz olmuşdu. Dünyanı gəzmişsiniz bir sözlə, müxtəlif xalqlar görmüşsünüz, müxtəlif hadisələr görmüşsünüz, insanların müxtəlif İstirablarını da, sevincinə də şahidlik etmişsiniz. Hara ilə və yaxud nə ilə müqayisə eləyə bilərdiniz? Müqayisə eləyə biləcəyiniz bir hadisə, oxşar bir fragment varmı? Bu hadisə ki, burada oldu bu 30 ildə. Mən inanmıram ki, bu ömrümdə başqa yerdə görmüşdüm. İlləti də oydu ki, bir millət ki, bütün müharibəni utuzmuşdu 92-də. Bir milləti ki, 1 milyon nəfər, 8 milyon bütün hamısını millətdən, 1 milyonu bunu məcburi köçkün olmuşdu, ya yerini dəyişmişdi. Və özü də o vəziyyətinə ki, hətta bunların da, deyirəm, bunları evlərindən çıxardanda soymuşdular da bizə, ayaqqabını da çıxartmışdılar bunlardan. Ayaqyalın bunları yollamışdılar, görürüm, böyle uşaqlar. Və bu 30 ildə də mən çox eşidirdim, gəlirdim bura ki, hamı deyirdi ki, getdi, biz torpağımızı görməyəcəyik. Amma mən
hemen evvel gününden hemşe demiştim ki siz göreceksiniz, ben de göreceğim. İnan var idi. İnan 100% mende var idi. Biri deyirdi ki neye sen böyle inanırsan bu. Dedim ben elə qaçqın başka yerlerde görmüşüm ki çıxardıblar, gediblər, qalıblar. 50 ildir, 100 ildir de yaşayırlar orada. Ama burada ben bizzat gördüm, o 93'deydi. Bu bir seri bu məcburi qaçqınlar ki çıxmışdılar, köçürtmüşdülər nədir. Bir kişiydi, ben 45-50 yaşında. O deyirdi ki, nə cür bunu evden çıxanda arvadın, uşaqlarını soydular, ciblərinə kimin boşaltmışdılar. Sonra dedi ki, ama bizzat yadımdadır ki, onu gizlətmişəm, onu tapmadılar. Mən də deyirəm, bu görəsən nədir, məsələn, gizlədibdir ki, tapmayıblar, o nə mənədir? Dedim, nə mənədir? Görsətdi, dedi, mənim evimin açarıdır. Bir millət ki, çıxanda evinin açarını götürə, ona heç kəs qalib ola bilməz. O qeydə zaxtdır, çünki o bilir ki, o ev özününküdür. O onunçudur. Sonra mənə çok maraqlı deyir ki, bilirsən, kapını da bağlamadım. Dedim, bu ermənilər gəlib girəndə kapımı sındırmasınlar. Yani onun fikrindədir. Ki, kapım da sınmasın. Qoy, bunlar ki, gələcəklər, qoy, belə gəlsinlər. Görün, ha. İndi bir buraları mən, bu neçə gündür görürük da, bunlar Kəlbəcəri yandırırlar evlərin, meyitlərini çıxardırlar. Baxırdım mən təcrübə ilə də, deyirdim ki, bir adam ki, evin yandırır gedəndə, meydin aparır, bu mütləq ürəyinin lap belə dibində inanır ki, bu buranın içi dəyirdi. Bura, nə deyərlər, zorla tutmuşdu və qəsb eləmişdi bura, işqal eləmişdi. İşqal eləmişdi, bəli, bəli. Yəni, bu əsən həm millətin psixolojisini göstərir, həm şəxsi insanların bir-bir psixoloji ki, biri vardı evini çıxanda ən gözəl bizzat ki, özü ilə çıxardıb, gizlədib, özü də çox şaddı, onun açarıdır. O birisi də vardı, deyir, mən də heç sət yoxdur, hamısını aparım, öldürüm. Ağaçları nə qədər kəsib? Mən tazalıqda bu İnstagramda böyük bir fotom vardı. Bu ağaçları necə kəsiblər bunlar, necə? Hər ağacı mən Amerikada bu Indian American onların adı, onlarla çox işləmişəm. Bu əsli Native deyirlər onlara, yəni yerli Amerikalı. Yerli Amerikalıdan da onlarla. Onlar mənə bizə öyrətmişdilər ki, deyirlər biz bir dənə ağaç kəsəndə 3 gün buna dövrəsində namaz qılarıq, öz hesablarında, dua elərik, 3 gün. Halallığını alırıq. Halallığı ki, bağışlayın, biz gələk sizi kəsaq, buna görədir. Deyər o ağaca ki, biz səni nəyə gələk kəsaq, imkanımız oldu, özü də belə bizə. Onu baxan da görürsən, burada gəlibsiz, görürsüz bunlar bütün ağaçları hamısını. Müqəddəs dəyəri olmayan bir düşmənlə üz-üzəydik bütün bu illərə. Hətta getdiyində belə sonuncu ziyanını da buraxıb getmək istəyirdi o torpaqlara. Amma biz qayıdıb inşallah ki, oranı canlandıracaq. Bu bizim hamımızın həm missiyasıdır, həm istəyidir, bir arzusudur mütləq şəkildə. Biz qayıdacaq o torpaqlara. Biz dünən və bugün bütün gün ərzində həm xəbərlər buraxılışından, həm informasiya saytlarından, sosial şəbəkə üzərindən böyük məmnuniyyətlə izləyirdik. Hamının çöhrəsində bir təbəssüm. Ali Baş Komandanımız Cənab Prezident İlham Əliyev və birinci vitse prezidentimiz Mehriban xanım Əliyeva Füzulidə və Cəbrayılda qonaq oldular. Cənab Prezidentin özünü idarə etdiyi avtomobil, Mehriban xanımın söylədiyi şərhlər və Cənab Prezidentin etdiyi o tarixi çıxış, o sevinç, o qürur, o söylənilən fikirlər, bütün bunlar bir xalq olaraq hamının səhifələrində paylaşdı, dolaşıldı və qüruru miqyasa ölçüyə gəlmir həqiqətən. İndi bax, Nəsimi bəy bayaq deyir ki, Şuşaya belə getdik, belə gördük, yəni o hiss və həyəcan. Cənab Ali Başkomandanın keçirdiyi hissləri heç təsəvvür belə etmək mümkün deyil. Çünki tarixi bir imza, tarixi bir addım, yəni işğaldan azad olunmuş torpaqlara bir baxış, bir gəzinti, tarixi bir gəzinti. Bizim hər birimizin ürəyi bir daha fərəhlə, qürurla doldu. İstəyərdik həmin fraqmentə bərabər baxaq daha bir dəfə və sonra qayıdaq artıq o emosiyalarla davam edək.
her kadrında bir ışık saçan, bir qələbe əzmi, bir Fatih'in öz doğma torpağında çektirdiği şekiller ve onun hanımının onunla beraber sevinç hissi. Uşaq sevinir. Həqiqətən. Yani o kadar içinde bir gurur vardı. Yani ben bunu ettim. Yani kimsenin bacarmadığını o etti. Yani ne güzel, ne güzel. Aslında o bizim hamımızın ne kadar onunla fəxr elədiyini, onunla gurur duyduğunu elə gözəl hiss eləyir ki, yəni vacib deyil onu tərifləyəsən üzünə, difiramb oxuyasan. O özü başa düşür ki, xalq onundan gurur duyur, xalq onundan fəxr eləyir. Çünki xalqın neçə illik arzularının çiçək açmasına rəvac verdi. Belə o qədər xoşbəxt oldu ki insanlar, o qədər... Demek de olmur. Özde o danıştığı sözlerde ne kadar mesajlar verdi. Bütün dünyaya mesaj. Her çıkışında. İzli təsəvvür edin, dünyanın çok aparıcı informasiya agentlikleri o, onun dediklerini, onun şekillerini tirajı lupa ile bakıblar ona ki neler dedi o bize. Neler dedi. Allah korusun. Amin. Maşallah olsun. Hezer maşallah. Amin, amin. Mən həmişə bunu söylüyorum. Bu 44-45 gün ərzində təkcə cəbhə xəttində getmirdi döyüşlər. İnformasiya müharibəsinin iştirakçısıydıq. Kimi ön cəbhədə, kimi arxa cəbhədə, sosial şəbəkə üzərindən, xüsusilə aktiv olan ziyalılarımızdan bir Dirədə xanım siz idiniz. Yəni biz bunu artıq görürdük, oxuyurduq, həm ilham alırdıq, həm də bir növ dərs alırdıq. Sosial şəbəkə üzərindən bir əsgər olmaq necə bir hissdir? Əsgər olursan da, həqiqətən, orada o yan bu yan yoxdur. Bugün mənim kefim yoxdur, belə yazacağım, elə söhbət yoxdur. Orada səfərbərsən, orada müsəlləh əsgərsən, sənin qələmin sənin silahındır və o qələm, o silah başqa heç nəyə xidmət eləyə bilməz. Ancaq düşmənə yönəlməlidir. Bunu anlasınlar insanlar. Hə, yox, bu mənim xoşuma gəlmir. Elə deyil. Elə adamlar var ki, onun sözünün heç bir əhmiyyəti yoxdur. Amma elə adamlar var ki, onların sözünə insanlar diqqətlə qulaq asırlar. Bəli. Bəx, o adamların borcudur bu savaşın əsgəri olmaq. Ona görə də biz bunların hamısına əhmiyyət verməlidik və verdik də mənə elə gəlir ki, ümumiyyətlə, mən sizə deyim ki, mən o... Baxırdım bəzən də, əvvəldən hələ bu müharibə başlamamış, bu ermənilərlə bizimkiləri o şərhlərdə görürdüm. O qədər komik situasiyalar olurdu. İndi də mən gördüm ki, eləcə ablarım verirlər ki, hiç səsləri çıxa bilmir daha. Bax, elə indi bu emosiyalardaykən İlqar bəyin də savaşı sözün yaxşı mənasında musiqi ilədir, mədəniyyətlədir, öz gözəl məlahətli səsi ilədir. İlqar bəy, səhnə sizin bugünə olan musiqi yarmağanınız. Tarix boyu vətənimiz, ant yerimiz, şərəfimiz. Qələbənin yollarında böyük qurban vermişik biz. Neçə ilin həsrətinə nəhayət ki son qoyuldu. Gözü yaşlı Qarabağım əsarətdən azad oldu. Övladların bir qəhrəman, dağ başından getdi duman. Bu qələbən mübarəkdir, gözün aydın Azərbaycan. Övladların bir qəhrəman, dağ başından getdi duman. Bu qələbən mübarəkdir, gözün aydın Azərbaycan. Bizim Ali baş komandan, son söz senindir her zaman. Yaşa var ol benim halkım, gözün aydın Azerbaycan. Kalbimizde vətən eşki, biz birlikten güc almışıq. Zülmətleri yarıp geçti, güneş kimi bu nur ışık. Xalqımıza arxalanan mərd oğullar qisas aldı. Öz yerini bildi düşmən, haqq ədalət səfər çaldı. Xalqımıza arxalanan mərd oğullar qisas aldı. Öz yerini bildi düşmən, haqq ədalət səfər çaldı.
ben bir kahraman, dal başımdan gitti duman. Bu galeben mübarektir, gözün aydın Azerbaycan. Övladların bir kahraman, dal başımdan gitti duman. Bu galeben mübarektir, gözün aydın Azerbaycan. Tarixi bir şuarla bizim əziz, gənc və çox zərif, lətafətli bir xanım Kamilə xanım Nəbiyeva bu gözəl ifa ilə vaxtı gəldinin ikinci hissəsində qonaqdır. Xoş gəlmişsiniz əzizim. Çox sağ olun ki, bizimləsiniz. Bu elə bir qələbə, elə bir zəfər idi ki, Kamilə də bir yaradıcı ruhlu insan olaraq laqeyd qala bilmədi və yeni bir mahnı bəstələdi hətta. Artıq Kamilə də musiqi bəstələmək üçün bir ilham pərisi aldı, bir ruh aldı. Mən də salamlayıram sizləri, qonaqlarımızı, bütün televiziya tamaşaçılarını salamlayıram. Bu gözəl qələbələr günü münasibətilə bütün xalqımızı, dünya Azərbaycanlılarını ürəkdən təbrik edirəm. Bəli, döyüşlər yeni başlamışdı. Mən bu mahnını bəstələdim və dedim ki, inşallah ki, qələbə bizim olsun. Mən bu mahnını ifadə edəcəm. Sözləri gənc şairəmiz Turac Hilala aiddir. Çox şükür ki, Allah taala bizə bu günləri qismət elədi. Arzumdur ki, inşallah bu mahnıyla Şuşamızda, cıdır düzümüzdə yallı gedək. İnşallah, inşallah. Biz elə bunu niyyət etmişdik, arzu etmişdik illərlə nəhayət nəsib oldu və inşallah ki, biz elə orada da o möhtəşəm konsertlərdə, festivallarda sizlə görüşəcəyik. Kamilə, çox sağ olun ki, gəlmişdiniz. Çox sağ olun ki, bizimlə birlikdə. İnşallah vaxtı gələcək. Pandemiya bitər-bitməz biz mütləq şəkildə, bax, bütün bu pandemiya üzündən istədiyimiz qədər qonaq dəvət edə bilmirik ki, onlarla həmsöhbət ola bilmirik. Amma nə yaxşı ki, müvafiq bildiyimiz bu dövr üçün cəsarət eləyib dəvət etdiyimiz insanlar var ki, onlar bizimlə bərabər bu qələbəni, bu zəfəri paylaşırlar, bölüşürlər. Birinci hissədə bizim əziz qonaqlarımız Nəsimi Paşayev, İradə xanım Tuncay, Reza Diqqəti, İlqar Muradov elə o birinci hissədən
bizimle beraber geldik ikinci hissəyə. Ama təəssüflər olsun ki, səhhəti səbəbindən Hikmət Bey bizimle değil artık. Birinci hissədə öz çıxışını yekunlaşdırdı. Ama bir daha buradan müraciət eləyerek Hikmət Bey'e ve onun simasında bütün qazilərimizə, bütün yaralı şəhidlər, yaralı əskərlərimizə can sağlığı arzuluyoruz. Tez şəfa tapmalarını arzuluyoruz. Şəhidlərimizin ise elbette ki, xatirəsi önündə her zaman baş əyirik onların bizim ürəyimizdə, bizim ülkemizin tarixində, xalqımızın ürəyində həmişə bir dərin izi var, dərin bir yeri var. İradə xanım, Qarabağlı, düzdür bu lokallaşdırmanın qəti əleyhinəyəm. Qarabağlıyıq, Şirvanlıyıq, Qazaqlıyıq, fərq etməz. Bugün hamımız Azərbaycanlıyıq, bəli. Amma gəlin etiraf eləyək ki, xüsusilə tarixi ilə, əcdadı ilə o torpağa bağlı olan Qarabağlılar üçün bu xüsusilə əlahiddə bir hadisədir. Və bir məşhur bizim həmvətənimiz, bizim dəyərli ziyalımız Aqil Abbas, Aqil müəllimi ürəkdən salamlayırıq. Gözünüz aydın olsun Aqil müəllim deyirik. Həmişə odlu alovlu çıxışları ilə bizim ürəyimizi zəbt eləyir, bizim ürəyimizin Fatihidi Aqil müəllim sözün əsl mənasında çox dəyərli bir ziyalımızdır. Bax, belə bir insanın xanımı ailəsi olaraq, onunla bərabər o hissi həyəcanı yaşayaraq, onun keçirdiyi və onun qələbə xəbərindən sonra yaşadıqlarını bugün biz sizdən eşitmək istəyirik. Bilirsiniz, son illər mən artıq görürdüm ki, yəni bu gəlişi gözəl söz deyil, görürdüm ki, dözə bilmir bu adam. Niskilə dözə bilmir. Bu niskilə dözə bilmir. Yəni, Qədir oxuyur, Aqil ağlayır. Hər hansı bir yeri görür, mütləq onun Ağdamla müqayisə eləyir. Yəni, onun üçün bütün o vahidlər var. Məsələn, kilometrlər, santimetrlər, nə bilim, gözəllik vahidləri, nə? Bütün etalonlar Ağdamdır. Yəni, hərdən də olurdu, mən zarafat eləyirdim, deyirdim, bax, nəyisə bir gözəl şey gördüm, deyirdim, düz deyil, siz də Ağdamda kina çatmaz. O, indi özü də başa düşürdü ki, bunlar əlbəttə zarafatdır. Bilirsiniz, o... Amma həm də həqiqətdir. Təbii Müəyyən ki, indi, yəni, bilirsiniz, vətənin balacası, böyüyü olmur, vətənin abadı və yaxud da nəyə olmur. Vətən vətəndir, istəyir hər hansı bir bərbad qalmış bir yer olsun və yaxud da çox gözəl bir yer olsun. İndi siz təsəvvür edin, bu 30 ildə mən Aqillə bərabər bu hissləri yaşamışam. O müharibəni görmüşəm, Aqilin müharibəyə gedib gəlməyi, ora nə bilim, ərzaq daşımaq. Aqil Abbas faktiki olaraq bu 30 ildə bu yollarda qocaldı. Yəni, insanlar da bəzən olur ki, başa düşmürlər insanların içində nələr baş verir, nə olur onu. Amma... Mən sizə deyim ki, o inanmaq deyirsiniz ha. Mənim şübhələndiyim vaxtlar çox olub, etiraf eləyirəm. İnanmadığım günlər Əlinizi də olub. Əlinizi üzdüyünüz vaxtlar deyək. Olub da belə vaxtlar. Amma Aqil həmişə inanırdı ki, qayıdacaqlar. Çox qəribədir. Ona görə mən həmişə Aqilə deyirəm ki, o ən ümidli adamlardan biridir bəlkə mənim tanıdığım. O inanırdı ki, bəli, Qarabağ qayıdacaq və həmişə də efirdə də mənim yadımdadır ki, ürəklə deyirdi ki, mən inanıram ki, o bayrağa İlham Əliyev sancacaq ora. Yəni, hətta vaxtını elə bil hiss eləyirdi, başa düşürsünüz. Yəni, biz heç birimiz bilmirdik, amma elə bil o hiss eləyirdi. Onu gərək görəsən də, yəni, onu gərək, onu anlamaq üçün. Bir dəfə bilirsiniz, mən filmi hazırlayırdım Mehman Darov haqqında, onlar şualıdırlar da, bilirsiniz. Orada şəkillər vardı, bu kletlər, onları gedib alanda satıcı mənə dedi ki, bir qadın hər gün gəlir, bu şəkilləri götürür, baxır, ağlayır, çıxır, gedir. Görünür, şuşalıymış mı, nəymiş mi? Deyir, sonra gördük ki, almır da bu nəyisə ilə. Gəlir, baxır, çıxır, gedir, gəlir, baxır. Sonra dedik ki, Allah da götür, biz sənə havayı veririk. Deyir, dedik ki, yox, istəmirəm. Yəni, bəlkə pulu yox imiş, özünə sığışdırmayıb, ya nədir. Amma hər halda o şuşanı görmək istəyib, o tanıdığı binaları görmək istəyib. Onu gərək, yəni, insan... Onu yaşasın, hiss eləsin. Amma çox qəribədir ki, bizim yeni nəsil, Şuşanı görməyən, Qarabağı görməyən yeni nəsil getdilər orada. Ən qiymətli nədir insan üçün? Can. Canlarını qoydular. Ah, inşallah ki, onların ruhu şaddır bu günlərdə. Biz də hamımız, necə deyərlər, bir daha söylüyorum ki, onların ruhuna, onların ailələrinə bir can borcluyuq. Onların ailələrinin qarşısında həmişə...
baş əyməyə də hazırıq və əyirik də. Agil müəllimin Ağdamlı uşaqlığı, gəncliyi vardı və indi artıq yaşının olğun çağında yenidən Ağdamlısınız, yenidən Qarabağlısınız. Agil müəllim, sizin də gözünüz aydın olsun. Yəni, Agil ümumiyyətlə heç bir başqa yeri boynuna almır ki, o deyir, mən bəli Ağdamlıyam, danışığını da dəyişim, gələcəyim, gedəcəyim. Yəni. Yo, bu özəllikdir, lütfən onu qoruyun, saxlayın. Hər bölgəmizin ləhcəsi bir özəllikdir. Bunu qoruyub saxlamaq lazım. Rədə xanım, bir tərəfdən bu Qarabağ alovuna, Qarabağ oduna yanan Aqil Abbasın həyat yoldaşıdır. Digər tərəfdən ürəyi Azərbaycanla döyünən Məmməd Arazın yadigarıdır. Vətən mənə oğul desə nə dərdim? Mamur olub qayasında bitərdim. Məmməd Araz bəşəri insanıdır. Başa düşürsünüz, o artıq nə regiona, nə bölgəyə sığışmadır. O bəşəri insanıydı. Və Azərbaycan üçün ürəyini kül eləyən insanlardan biri idi. Onun da bugün ruhu şaddır. Mən ümid eləyirəm ki, elədir. Onun da Qarabağ ateşi ilə yanan və Qarabağı görmədən dünyasını dəyişən bizim çox dahi, çox böyük Azərbaycanlılarımız olub. Onların da inşallah ki, ruhu şaddır. Biz artıq bax, bu nəsil gedib görüncə, onların ruhlarına, onların xatirəsinə dualar oxununca, onların da bir sakitlik taparlar inşallah Allahın dərgahında. Və bax, elə bu ruhda davam edirik söhbətlərimizi. Nəsimi bayaq bizə danışdı Şuşadan, amma təbii ki, gördüyünüz o səfalı, gözəl guşələrimiz təkcə Şuşa ilə kifayətlənmir. Digər gördüyünüz şəhərlərimizdən, rayonlarımızdan nə danışa bilərsiniz bizə? Qısa izahat vermək istəyirəm. Deyirəm, bizim vətən müharibəmiz başlayanda, sentyabrın 20-sində, biz şirkət olaraq, Müdafiə Nazirinə rəsmi olaraq müraciət elədik ki, bizim balansımızda ambulanslarımız var. Çünki biz tibbi xidmətə göstərir. Təcili tibbi yardım maşınlarımız var və biz ordumuza yardım eləmək istəyirik. Biz əslində aprel döyüşlərində də bu müraciət eləmişdik, amma o vaxt ehtiyac olmamışdı. Bizim müraciətimizdən bir gün sonra Müdafiə Nazirliyindən bizə gəldi ki, əgər iştirak eləmək istəyirsinizsə, buyurun. Və biz rəsmi olaraq ezam olunduq Gəncə Hərbi Hospitalına. Təxminən bir ay müddətində bizim 4 maşınımız, 12 nəfər tibbi personalımız, yəni həkim və felşir daxil olmaqla və onu da xüsusi qeyd eləmək istəyirəm ki, sürücülərin biri bizim şirkətin təsisçisi və direktoru özü idi. Yəni şəxsən özü, öz şəxsi avtomobilini qoydu və o təcili tibbi yardım maşının sürərək Gəncəyə getdi və biz Gəncədən yaralıların təxliyəsi ilə məşğulduq. Həm ön cəhpədən Gəncəyə və Gəncədən Bakıya hərbi hospitala. Bir aydan sonra bizə belə bir tapşırıq gəldi ki, artıq Cəbrayıl, Zəngilan və Qubatlı işğaldan azad edilmişdi. Qubatlı şəhərində, yəni Qubatlıda bu hərbi hospital açmaq lazımdır, səhərə hospitalını açmaq lazımdır. Təbii ki, müharibə davam edir və biz heç gözümüzü qırpmadan dedik ki, ilk iki könüllü biz. Maşının birini mən idarə edirdim, birini də bizim şirkətin rəhbəri idarə edirdi və biz Gəncə hərbi hospitalının şəxsiyyəti ilə bərabər birbaşa üz tutduq Qubatlıya. Təbii ki, biz heç bir yeri tanımırıq, özümüz belə deyim, döyüşçü deyilik. Hətta deyim ki, bu həyatımda ilk dəfə təcili tibbi yardım maşını sürürdüm. Yəni, bu proseslərdə hətta, belə deyim ki, ya xəstə və ya başqa formada o maşına oturmamışdım indiyə kimi. İlk dəfə sükan arxasına keçdik və biz yollandıq çox, belə deyim ki, fərqli yollardılar. Dünən Cənab Prezidentin videolarına baxıram, həmin yollarla biz demək olar ki, hər gün yaralı daşımışıq. Cəbrayıl və Cəbrayıldan sonra biz Qubatlı Xanlıq kəndində Səhra Qospitalını qurduq. Biz ordumuzun hər bir fərdinə təşəkkür edirik, onların qarşısında başa edirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Mən xüsusilə hərbi həkimləri qeyd eləmək istəyirəm. Çünki bu prosesdə onların içində işlədik. Təsəvvür edin, bir aya yaxın bir müddətdə biz Qubatlıda hərbi Səhra Hospitalı, baxın, tam təhsilatlı bir xəstəxana deyil. Səhra Hospitalı, bir dənə tibb məntəqəsi kimi bir yer tapdıq, ermənilərdən qalma bir yerdir, biz onu hospitala çevirdik, çadırlar qurduq. Həkimlərimiz gəldi. O bir ay müddətində siz təsəvvür edin ki, biz hərbi hospitala daxil olan bir nəfər belə şəhid qismində oradan ayrılmadı. Həkimlərimiz 24 saat demədən, buradan komandir Hüseyin müəllimə, istər orada aparıcı cərrah Roman doktora, Elşən doktora, Samir doktora, bütün tibb bacılarına həqiqətən təşəkkür edirik. Biz gecə gündüz, inanırsınız, gecə saat 2-də yaralı gəlir. İnsan bir dəfədə deməzmi ki, mən yoruldum, mənim yuxum gəlir, mən evə getmək istəyirəm. Təsəvvür edin, orada biz bütün təxliyələri həyata keçirdirdik. Deməli, yolu tanımırıq. Sürücülər yaxşı xatırlayar. 90 kilometrlik yolu 2 saat yarıma biz Qubatlıdan Horadiz qəsəbəsinə, hospitala yaralı daşıydıq. Gün ərzində bəlkə 2 reys eləyirdik. Bu 10 saatlik bir yol deməkdir, amma həqiqətən çox şanslı insanım. İnanın ki, gecə gündüz mən dua eləyirəm ki, mənə bu xoşbəxtliyi yaşatdı.
Allah'a mənə bu xoşbəxtliyi yaşatdı. Şuşa alınmamışdan qabaq dedilər ki, artıq Şuşanı alacaq və hazırlaşın biz Şuşaya gedirik. İnanın, sevincimizin həddi hüdudu yoxdur. Bilirsiniz, təsəvvür edirsiniz, insan hiç düşünmür ki, orada müharibə gedir, ölə bilərsən. İnsan düşünür ki, əgər burada insanlar, bizə yaralılar gəlirdi, indi nə qədər ağırlı olsa da amputasiya olunurdu, ayaqları kəsilirdi. Yəni, o oğulların qabağında bizim elədiyimiz heç bir şey idi. Belə düşünürdük və biz tam könlü şəkildə dedik ki, bəli, gəlin biz Şuşaya gedək. Bəxti elə gətirdi ki, iki gün sonra artıq Şuşanın alınma, işğaldan azad olma xəbəri yayıldı və biz Şuşa şəhərində yollandıq. Eşq olsun Azərbaycanın ordusuna ki, 18 saat Hadrutdan, belə deyim də, orada Azıq kəndi var, oradan meşə yolu ilə Şuşa şəhərinə 18 saat piyada yol gediblər və döyüşə-döyüşə. Xəritə üzərində o yol yoxdur. Bizim döyüşçülərimiz meşənin içi ilə həm yol açıblar, həm döyüşüblər, həm də gedib Şuşanı işğaldan azad ediblər. Biz o yolu daha sonra bu yolsuzluq avtomobillə getdik, çünki normal təcili tibbi yardım maşınları orada getmir. Biz iki günə getdik. Söhbət bilirsiniz, neçə kilometrdən gedir? 60 kilometrdən. 60 kilometr yolu normalda 15 dəqiqəyə gedən insanlar. Biz iki günə ancaq getdik orada, o da hansı şərtlərlə? Bir fragmenti deyəcəm sizə. Deməli, orada bizim ordumuz yolu açıb, tək maşınlıq yoldur. Deməli, biz getdik, gördük ki, maşınlar dayandı, bildik ki, maniyə var. Çünki qarşıdan da maşın gələ bilmir, tək maşınlıq yoldur. Yarım saat sonra gəldilər ki, bəs yol açıldı. Dedik, bəs nə olmuşdu? Dedik ki, bir zirm avtomobili var idi, xarab olmuşdu. Dedik ki, yay nə yaxşı oldu, düzəldi. Dedik, yox, düzəlmədi, sadəcə biz onu dərə yaşırtdıq. Yəni, o digər avtomobillərə maniyyə törətdiyi üçün onu biz artıq dərəyə doğru sürüşdürmək məcburiyyətində qaldıq ki, yol açılsın. Və biz o Şuşadan yolu qayıdarkən də, siz təsəvvür edin, mənim təcili tibbi yardım avtomobilimdə bir yaralı gətirirdik və bizim digər avtomobildə də bizim hərbi hissə komandirimiz xəstələnmişdi, Allah şəfa versin ona, hal-hazırda xəstəxanada yatır, çox böyük əməyi var Hüseyin müəllimin, həqiqətən layiqli insandı və biz o yaralılarla bərabər meşədə, evdən də arada telefon tuturdu, zəng eləyirdilər, hər dəfə deyənə deyirdim, vallax meşədəyik. O 60 kilometr yolu 12 saata biz zorla gəlib çatdıq. Yəni, təsəvvür edin ki, bizim o ordumuz, valla çox möhtəşəm insanlarımız var. Bizim o oğlanlarımız, həqiqətən onların qarşısında baş əyiləcək oğlanlardır. Yəni, günlərlə susuz qalıblar, ac qalıblar. Təsəvvür edin, Horadizdən ta Qubadlının dağlarına qədər bunlar Füzuli, Cəbrayıl, Zəngilan dağları aşa-aşa gediblər. Yəni, dayanmadan gediblər. Acılıq, susuzluq, yuxusuzluq. Allah Taalaya qurban olum ki, bir dəfə yağışda yağdırmadı ki, bu insanlar quru yerdə yata bildilər. Hər şey bizim tərəfimizdə necə deyərlər? Çox mükəmməl bir şeydir. Şuşada keçirilən ilk əməliyyatdan istəyirdim danışasınız bizə. Bəli, biz əslində orada bir çox ilkləri yaşadıq. Baxın, Qubadla Səhra Hospitalınlaşdıq, ilk hospitalıdır. Sonra biz ora gedəndə növbəti gün, cümə günlə, müqəddəs cümə günlə rast gəldi. Bizə qismət oldu ki, biz orada ilk dəfə ilk cümə namazını qıla bildik əsgərlərlə bərabər və Şuşada ilk əməliyyatı eləyə bildik biz. Bizim həmin bayaq adlarını sadaladığım hərbi hospitalın həkimləri. Biz görürük hazırda əməliyyatın kadrlarını. Bəli, bir əsgərimiz vardı, odun toplamağa gedərkən minaya düşmüşdü və onun əyağında problem vardı. Həkimlərimiz onu çox şükür vaxtında müdaxil elədilər. Biz hospitalı hazır elədik və sonra bizə əmir gəldi ki, siz artıq oranı o biri korpusun tip personala təhvil verirsiniz və üst-sursuz Kəlbəcərə. Və biz bu yaralılarla bərabər həmin 12 saatlıq 60 kilometr yolu geri qayıtmaq məcburiyyətində qaldıq və üstəgəl Hadrutdan da Gəncəyə bir 6 saatda təkrar maşını sürmüşük. Halal xoşlar olsun. Yəni, sözün həqiqi mənasında çox xoşbəxtəm. Çox təəssüf ki, Kəlbəcərə gedə bilmədik. O, bayaq bizim dostlarımıza deyirəm, deyədim, hamınız paxıllıq, o qədər paxıllıq elədiniz ki, gözünüzdə idi. Kəlbəcərə getmək qismət olmadı. Kəlbəcər də gözəldir. Biz inşallah planlaşdırırıq ki, ayın 25-də Kəlbəcərə gedib və Kəlbəcərdə də Gəncə Hərbi Hospitalının şəxsi heyəti ilə Kəlbəcərdə ilk hərbi hospitalımızı açacaq və orada da bir ilki yaşayacaq. İnşallah, hələ gözlədiyimiz, amma hələ ki qədəm basmadığımız bütün o torpaqlarımıza inşallah gedəcəyik. Sizə də onu arzuluyuram. Mən təsəvvür edirəm, hələ görüb də bizə danışa bilmədiyiniz nə qədər hekayələriniz var. Bəzi vakiyalar danışa bilmirik. Bəli, əlbəttə biz bunu anlayırıq. Yaralılarımızla ünsiyyətdə olmuşsunuz, onların söylədiyi, onların sizə danışdığı, bəlkə o ən çətin məqamında adlarını çəkdiyi müəyyən insanlar olub. Hər kəsin bir ürəyindəki bir pünhan məqamı var ki, o çətin məqamda dilə gətirmək istəyir. Yəni, bəlkə də illər sonra, Nəsimi bəy, bax, bu danışdıqlarınız hamısı ya bir kitab şəklində, ya bir film şəklində öz əksini tapacaq.
ola bilməz ki olmasın. Heç olmasa göstərə bildiklərinizi göstərəcəksiniz mənə İnşallah. Gəlir. İnşallah. İnşallah. Yəni elə bir inşallah fürsət yaxalayarıq onu. Biz hamımız sizin yanınızdayıq, sizə dəstəyik bu işdə. Çox yəni, balaca bir xidmətimiz də olsa özümüzü çox xoşbəxt hiss eləyərik. Fotolar, videolar tarixin daşıyıcılarıdır. Özündən sonraki nəsillərə məlumat ötürən ən yaxşı resurslardır. Reza bəyin silahı da onun əlindəki fotoaparatıdır. O silahın, necə deyərlər, obyektivindən baxır bütün dünyaya və hər şeyi də bizə ötürür. Reza bəyin tarixi bir fotosu var. Şuşada son çay adlanır. İlk çayı içə bildiniz mi Şuşada? Bu, söhbət gelirdi siz Şuşaya getmə azada hamısı. Mənim yadımda idi ki, mən Şuşanın son günlərində orada oldum. O, aprel ayıydı da, 92'də. Bəli, bəli. 8 mayda Şuşa tutuldu. Şuşada, bəli, 8 mayda. Mən aprel ayında orada idim. O da Xocalidini çəkəndən sonra elə bütün bu yolu Cəbrailidir, Qubatlıdır, Füzulidir, Laçin olur. Yəni fevraldan ta ki aprelə qədər aprelə kimin məyələ çəkə-çəkə bularını ordu iləndir ya o insanlarla onlarla getdim, Şuşaya istedim gedəm əslində də, Şuşaya çatmaqdır. Amma dedilər ki, Şuşanın yolu bağlıdır, o bir yerdə var idi ki, bütün yol, maşın yolu bağlanmışdı, vurmuşdu, vururdular. Bir dənə dağ yolu qalmışdı, o da çətin idi. Çünki dağı belə çıxırdınız, o tərəfində ermənilərin snayperləri var idi. Yəni, meşədən də gedəndə onlar görüşürdülər. Mənə o adamlar ki, var, dedilər, getməyin sizi bunlar, dedim. Mən axı illərlə Əfqanistanın dağlarında foto çəkmişəm, dünyanın hər yerində müharibədə bilirəm nədir o snayper. Gedək də, ona 3 dəfə də yolda vırdılar. Amma biz gördüyümüz şəkillər Şuşada mı çəkilib? Bunlar Şuşalədirlər hamısı. Bu bana mənim son fotom denir, görürsünüz orada. Adam axır günüdür ki, gedirdim. Bunların adı. 2 dənə də əsgər vardı ki, həmişə mənə kömək edirdilər. Bura çıxanda hələlləşirdik da birbirimizlə. Onlar qalırdılar. Mən də gedirdim. Deyim, bilmirik ki, nə olacaqdır da. Mən indi gedib dağdan aşıb qeydim ağa, bəlkə vırdılar, çox yaxınlaşmışdılar. Hı-hı. Bir həftədə ki, mən Şuşada idim, bunlar aha, lap yaxınlaşmışdılar. Dedim, siz də qalacaqsınız burada, bilmirik nə olacaqdır, siz müharibə aparırsınız. Birdən dedim ki, gəl əsən bütün müharibəzad yaddan çıxardıq. Oturaq elə bir ki, ömrümüzün ən gözəl çayıdır bunu. Üçümüz burada bu meydanda oturduk da, o meydanın içində orada. Aşağı bir təmiz kəhliyotu çayı üçümüz oturduk. Bunu içdik özümüzlə. Sonra dedim, mən getdim, mən öldüm, xəbəri gələcək sizə ki, vırdılar məni. Sizdə ki, bilməm nə olacaqsınız. Amma yenə də mən həmişə bu olmuşam. Siz deyirdiniz ki, sizin bu ağıl həmişə... Mən də həmişə o cür olmuşam ki, imanım olubdur ki, bunlar... Dedim, amma hər nə cürdə olsa, yenə də biz burada bir çay içəcəyik. İndi də bu fürsətimdir ki, Şuşaya gedirəm, hələ içməmişəm. Amma hamı söz veribdir ki, birinci ora o jurnalist ki, gedəm mən olacağım ki, gedəm orada bu çayımızı çay içə olacaq. İnşallah, əslində çay çox bir rəmzi məsələdir. Bir məsələ məndə vardı ki, Şuşa söhbəti olur, Qarabağ söhbəti vardı. Hər millətin əsli ürəyinin, könülün kimlər yaradırlar? Onun yaradıcılarıdır hər millətin. Müğənniləridir, şairləridir, belə yazıcılarıdır. Yaradıcı ruhlu insanlar. Onlardırlar ki, bir milləti əsən onlarla tanımaq olur dünyada da belə. Baxanda da Azərbaycana görürsünüz ki, nə qədər Şuşadan olubdur. Bülbül vardı, Fikrət vardı, Natavan vardı. Üzeyir Bey, Xan qızı Natavan. Hər kəsi görürsünüz, bu məntəqədəndir. Yəni, orada bizad olubdu. Orada ki, deyir ki, ruhunun buradan alıbdı, Natavanın qəzəli. Natavanın qəzəli, bəli. Bax, həmin o çay şəklini bizim ekranlarımızda görürük. Armudu stəkanda, səhv etmirəmsə, armudu stəkanlarda deyəsən. Bəli, pür rəngi çay və Şuşa mənzərəsi fonunda. İnşallah, bax, 30 il sonra, 28 il sonra bu fotonun remake-i artıq qalib Şuşada, qalib Azərbaycanlının içəcəyi bir çay olacaq.
İnşallah. İnşallah, amin. İnşallah. Bu torpaqlarda mədəni həyat canlanınca, Qarabağa o yaradıcı Rəza bəyin dediyi o yaradıcı ruh qayıdınca, əlbəttə ki, o torpaqlar da dirçələcək, o təbiət də dirçələcək, orada keçirilən musiqi festivalları da ardı arası kəsilməyəcək. Bu günlərdə hansı sənətkarımıza, hansı musiqiçimizə müraciət etdiksə, hamısının Qarabağla, Şuşa ilə bağlı çox gözəl planları var. Kimi dedi festival keçirtmək istəyirəm, kimi dedi festivalda oxumaq istəyirəm. Siz də o vaxtlar Xankəndidə konsertlərlə çıxış eləyən müğənnilərimizdənsiniz. Ümumiyyətlə, bəli. Qarabağla bağlı çıxışlarınızı bugün necə xatırlayırsınız və bundan sonra nə etmək istəyirsiniz? Demək, o vaxtlar, Leylə xanım, düz deyirsiniz, mən orada çıxış eləmişəm, həm Dan Ulduzu Ansambli ilə bir dəfə Naxçıvanın yubileylərində, Naxçıvan Muxtar Respublikasında o vaxt. O paralel şəkildə Xankəndində də keçirilirdi. Çünki indi İradə xanım yaxşı bilir o şeylərdə. Siz də yəqin ki, o vaxtlar çıxış eləmiş olarsınız. Siz cavansız biraz, amma hər halda... Məni gəncləşdirmək lazımdır. Yox, siz dediniz uşaq vaxtları olun. Dağlıq Qarabağın 50 illiyi mənim yadımdadır, məktəbdə oxuyurdum. Artıq Dağlıq Qarabağ statusu yoxdur, Qarabağımız var. Artıq yoxdur, bəli, o vaxtlar idi. Bəli, bəli. Yəni, o tədbirlər mənim yadımdadır. Yəni, nə istəyirdiniz ki, hər şey olunurdu sizə? Onu deyirəm. O ki, qaldı Leylə xanım, ümumiyyətlə Qarabağ, Azərbaycanın elə bir bölgəsi yoxdur ki, mən orada olmayayım və... Sevərəkdən oraları gəzməyim. İndi çox şükürlər olsun. İndi Nəsim müəllim bizə bələdçilik eləyər, o yolları yaxşı tanır. Biz inşallah bərabər Şuşada gedərik. İnşallah, artıq övladlarla birlikdə. Hamısını gəzər inşallah. Övladları artıq Qarabağı tanıtmağın vaxtı gəlib, necə deyərlər. Nəsim müəllim oradan gələndə hətta yenə də Azərbaycanlıya xas mərhəmət, insanlıq, nəinki insanlara, nəinki öz həmcinslərimizə, həm də Allahın yaratdığı bütün varlıqlara çox belə deyim, həm mərhəmətlə, həm sevgi ilə, nəvazişlə yanaşırıq biz həmişə və bunun indi söylədiklərimin bir nümunəsi, bir bariz nümunəsi Nəsimi müəllimin özü ilə bərabər Qarabağdan gətirdiyi bir qonağı da var və bugün onunla da bizi tanış eləyəcək, bax bu gözəl. Nəsimi müəllim, nədir tarixçəsi? Deməli, biz orada olanda da göstərirdilər. Olar mı mən götürəm? Əlbəttə ki. Aha. Qorxu yoxdur. Tamam. Yox, mən pişiklərdən heç qorxmuram, qətiyyən. Aha. O Kəlbəcərdən və ya Xankəndindən görüntüləri göstərirlər. Onlar necə evləri yandırırlar, hətta öz heyvanlarını qətlə yetirirlər. Bəli. Təbii ki, ermənilər bir vandalizm axtı hər zaman törədiblər. Aha. Orada düzdə heyvanlar var idi, hətta quşlar da var idi. Düzdə biz oradakı toyuq cüzələri kəsib yeyirdik. Amma yəni bu cür heyvanlara, xüsusilə ev heyvanlarına, yəni, insan ancaq nəvazişdən yanaşa bilər. Düzsünüz, biz belə görmüşük. Yəni, onların heç bir günahı yoxdur. Yəni, körpə uşağı orada unudub qaçan bir millətdən başqa bir şey gözləmirdik biz. Amma təbii ki, biz Azərbaycanlıyıq. Bizim özümüzün milli mentalitetimiz var. Bizim özümüzün ruhumuz var. Bizim özümüzün qanımız var. Yəni, biz fərqli baxırıq dünyaya. İnsan kimi baxırıq. Bəli, yəni, pişir. Bəli, bəzən bizi qınayırlar ki, çox ürəyə yumuşaqsınız və buna görə də başımıza nə gəlirsə, bunun zubatından gəlir. Adı nə qoydu? Adı da var üstündə bunun. Adı nədir? Onun adı Anuşdur. Amma təbii ki, bu indiyə qədər olan adıdır. Biz onun adını dəyişdiririk. Hər halda bizim düşmənlərimizin dilindədir, yox, elə mi? Yəqin də, Anuş onlardadır. Anuş, bunu artı daşıyırsan. Bizim milli bir şey adımız var. Adın batsın demək lazım. Gəlin biz onun adını, olar mı adını dəyişək? Adını biz onun adını Məstan qoysaq, məncə daha yaxşı olar. Mən bunu çıxarmaq istəyirəm buradan. Heç sənə yaraşmır. Özün də üç rəngli pişiksən. Mən kömək edeyim sizə. Yəni, el arasında, el dilində müsəlman pişik deyirlər bu. Baxın, mən bunu kəstim, çıxartdım. Bunu da kəsək, çünki xaltasını da kəsək məncə. Narahat olmasın. Anuş, bax, bütün... Məstan, artıq Məstan. Məstan, əlbəttə, Anuş nə idi? Yox, yox, Məstan yaraşır sənə və səni, nə bilim, qəfəsə sala biləcək, sənin hərəkətlərini məhdudlaşacaq, bütün şeylərdən azad etdik səni. Tərbiyəsinə dərdim yəni. Çox tərbiyəli bir şeydir. Elə mi? Məni yaxşı tərbiyə eləyiblər də. Yəni, bəlkə də bu müddət ərzində biz ona yaxşı baxdıq deyə özünü yaxşı aparır. Artıq, bilirsiniz, insan münasibəti, insan mərhəməti gördü və mənə elə gəlir ki, bu təkcə balaca bir simvol idi, balaca bir nümunə idi
Bizim münasibətimiz, bizim hər canlıya göstərdiyimiz münasibət, həddən artıq həm insan pərvərliyimiz, həm canlı pərvərliyimiz, belə deyim, insanlara göstərdiyimiz o həddən artıq qonaqpərvərlik, bütün bunlar olub axı, həmişə olub da, bizə xas olan cəhətlərdir. İndi bundan sonra yəni müəyyən dərslər aldıq həyatdan, tarixdən müəyyən dərslər aldıq. Düşmənimizin necə bir düşmən olduğu, əslində kim olduğunu daha dəqiq bildik. Bilirdik zaten, sadece bazı çok parlak məqamlar oldu ki, bizim daha çok hafizemize sanki həkk olundu. Bizim xalqımız həqiqətən çok güzel xalqdır, çok mühteşem xalqdır. Bu müharibə bize çok şey gösterdi. Biz bu müxtəlif rayonlara gəzə-gəzə bir çox proseslərdə iştirak edirdik. İnanın biz deməli Qubatlıdan Horadiz qəsəbəsinə qospitala yaralı gətirirdik. O qədər insan bizə yanaşırdı ki, bilirdi ki biz ora boş qayıdırıq, təkrar qospitala qayıdacaq. Hamının əlində bir əşya var. Biri yiyəcək gətirib, biri giyəcək gətirib ki, çox xahiş edirik bunu əskərlərimizə apara bilərsinizmi? Sadə vətəndaşlardır. Biz yol boyu insanları gözləyirdik, görürdük ki yemək pişirirlər, nə bilim, əllərinə gələn paltarlar. Bütün insanlar cəbhə üçün bir şeylər eləməyə çalışırlar. Bütün gün. Yəni, həqiqətən biz indiyə qədər ki, biz deyirdik, belə bir artıq deyim var ki, indiyə qədər bəyənmədiyimiz o gənclərimiz getdilər Qarabağı bizə qaytardılar. Bizim xalqımız nəyə qadir olduğunu həqiqətən də göstərdi. Bəyənmədiyimiz deyəndə ki, atalar oğullar problemi həmişə olub da. İndi biraz yox, bəyənmədiyiniz bilsin nə deyirik. Avtobusda böyüyə yer verməyən gənclik. Yəni belə də hə, yəni bir qınamaq kimi, bəlkə bir tənqid kimi müraciət eləyirdi. İronik mənada belə bir ifadə işlədilər, amma bəli, sözün həqiqi mənasını bayaq da mən ifadə elədim. O mərd oğullarımız gözlərimizin şahidi o qədər əziyyət çəkiblər, o qədər böyük şücaət göstəriblər ki, sözün həqiqi mənasını onların hər birinin qarşısında baş əyərək onların tərbiyə verən analarının əllərindən öpürük. Biz hamımız, əlbəttə, biz sizin sözlərinizə şərikik. İradə xanım, bax, sizcə indi bundan sonra o bizim o gənclərimiz, böyüyən nəsilə buna qədər işğal tarixlərimizi əzbərləyirdik, düşmənimizin törətdiyi o cinayəti öyrənib, öyrətməyə, təbliğ etməyə çalışırdıq. Bundan sonra da artıq qələbəni təbliğ etməyin zamanıdır. Bizim məni son vaxtlar çox narahat eləyirdi o ağlaşma psixologiyası. Əslində nə oldu? Bax, vətən müharibəsi deyirik. Həqiqətən vətən müharibəsi oldu. Böyükdən kiçiyə hər bir insan nə isə elədi bu müharibədən ötürü. Hamı çalışdı nə isə eləməsin. İndi təsəvvür edirsiniz, indi o yeni uşaqlar var. Tutalım 10 yaşında, 7 yaşında, 8 yaşında. O yeni nəsil ki böyüyəcək, onlar sınıq olmayacaqlar. Onlar əziy olmayacaqlar. İnşallah. Onlar ancaq quruculuq işlərinə yönələcəklər. Yəni, quruculuqdan gözəl nə var? Biz indi ancaq o barədə düşünürük ki, quracaq, yaradacaq, yenidən tikəcəyik. Bundan gözəl nə ola bilər? Əlbəttə, dağıtmaq asandır. Gözümüzün qabağında da nə var ki dağıtmağa? Amma biz onu sevə-sevə yaradacaq. Ona görə də bunun zövqü də ayrıdır, qüruru da ayrıdır. Bəlkə yükü biraz çoxdur, amma həsrətində biz olduğumuz dözərik ona da. Bəli, biz razıyıq öz yurdumuzun yükünə də. Bir gün üçün mən elə bəli, görürdüm, baxırdım bu azad olan ölkələri, Füzulidir, Zəngəlandır, Cibrailidir, onları. Mən əslində mən arxitektəm, memaram, özümdə oxumuşam. Ona o gözündən də baxırdım. Aha. Ki, bir məsələ vardı. Biri odur ki, görürdüm nə gözəl bizim memar kətlərimizin evləri olubdur. Bəli, bəli. Daşınan zadından ki, indi çox az yerdə, dünyanın az yerində bu cür qalıbdır. Çünki keçən 30 illərdə bütün dünyanın bu əski kətləri adı var idi, hamısını konkretlə, betonla düzəldiblər. Amma bizimki, onlar hamısı bu 30 ildir. Elə bir ki, bunlar düzdür, yarısı xərəb olublar, amma qalıbdır daşlar. Yəni, sonra deyirdim ki, buranı indi gələcəkdə biz nə edəcəyik? Gələk buranı elə düzəldək ki, dünya gəlsin, baxsın bura. Belə desin ki, İtaliyada da belə bir yer yoxdur, Fransada da yoxdur, Avropanın heç yerində. Bunu gələ, o cür, o gözünlə biz indi buranı gələ, bərpa eləyək hamısını. Ki, hamı bilsin və elə həmən bu gənclər ki, siz deyirsiniz indi uşaqlar 6 yaşında, 7 yaşında olar. Onlar da görsünlər ki, bu o nəslidir ki, bura bərpa eləyən nəsil olacaqdır. Onlara lazımdır. Quran, yaradan Quran nəsil olacaqdır. Doğru, doğru. Bir də orada başqa bir zət məni çox rahat elədi, nə deyə ürəyimi. Ki, bir Qubadlı tərəfində idi, bir də Füzuli tərəfində. Bütün nə mənə kətləri gördüm, gördüm, hamısı hər zət dağılıbdır. Bir dana ev qalmayıb, görürsünüz, bir dana qalmamışdı. Yerlə yeksan edir. Amma onlarda İki dənə bina mən gördüm ki, tarixi binadılar.
böyle 100 ildən 150 bilməm də. Biri deyirdi ki, biri 18-ci əsrdir. İkisi də nədilər? Belə çox gözəl arxitekti, məscid olublar. Bilin bunlar, yəni o iki dənə ki, dağıtmamışdılar həqiqətdə. Niyə dağıtmamışdılar? Çün tövlə eliblər bunları. Birində donuz saxlayıblar, Qubadlıda. O birisində də mal saxlamışlar, fotolarımda onu vardı. Onu da bu mənim şəkildə məhv eləməyə çalışıblar da. Tamam, dağıtmasalar da bu cür onu bu cür, insanlığa yəni, sığmayan bir həqarətlə yanaşıblar. Kulturu nifrətdir, mədəni nifrətdir ki, hətta o məscidlərin kətibəsi ki, onlar tarixin yazarlar, usta beləndi. Onun tarixin də bunlar vurmuşdular ki, qopusun bülünməsin ki, orada daşda məsələn tarixi nə vardı. Mən getdim bu UNESCO-nun və burada bu mədəniyyət nazirinin söhbət edildim. Onlar çıxartdılar bütün mənə o məscidlərin ki, tarixi dinə mənə vardı, bülünür o da vardı. Biz onları mütləq bərpa etməliyik. Yəni, siz həm bir fotoqraf kimi, həm bir memar kimi düşmənimizin nəinki bizim ərazimizə, bizim mədəni irsimizə, bizim dini ibadət evlərimizə etdiyi bu həqarətin, bu cinayətin də şahidi olmuşsunuz. Bu dünya miqyasında bugün də onların təbiətə vurduğu ziyanın biz hələ də görməkdəyik. Amma inşallah bütün bunlardan sonra biz öz doğma yurdumuzu mütləq müalicə eləyəcəyik, bərpa eləyəcəyik. Nəsimi müəllimin bir görüntüsü var Qubadlıda. Əgər imkanımız, vaxtımız qalıbsa bir onu göstərərdik. O nümayəndə heyətinin Qubadlıda keçirdiyi o günlərdən bir xatirə olaraq, ekskluziv olaraq lentə aldığı daha bir görüntüsü var idi. İstəyirdim onu da göstərək. Aha, baxaq o videoya. Bir dən sonra Qubadlı qardaş gəlib Qubadlıya sayda balıq tutur. Balıq tutur, balıq, balıq. Ne balığı doğru, ne balığı doğru? Sarı balık. Vay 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 vay, maşallah maşallah. Sarı balık ne diyor ki? Bunun göğü var, bir de sarısı var. Ah ah ah. Yok amoğlu, sen tutabilirsenmiş ya. Yok, sen kala da satırıyan olacak. Atacağım da aslında. Amoğlun kutsa da aktarır hele. Deyen gerek bahane aktarırdı ki balık gelmiyor. Bunlar kefeli. Əlində əlində sağla, sən nə tutunsan, maşallah. Dayıma göstərdim, dayı, bax, balıq mənə dün axşam atmışdı ki, Qubadlı bir cələ balıq atıqdı, bəs Qubadlı balıq tutdular, bu yerə tutdular balıqı. Əla, Kiçik bir məişət fraqmentidir, deyim ki, bu dəqiqə bizim üçün çox arzu olunan, həsrətində olduğumuz bir görüntüdür. Bizim azərbaycanlı qardaşlarımızın üzündə olan o qürurdur, fəxarətdir ki, inşallah çox yaxın bir zamanda artıq bir adi məişət qaydasına çevriləcək. Bizim ürəyimiz istəyəndə gedib görə biləcəyimiz o torpaqda nə datsaq, inanıram ki, ləzzəti damağımızdan getməyəcək. Ən əsası havasını odaq, özünü görək və azərbaycanlılarımız, həm vətənlərimiz qədəm basınlar Qarabağa, Şuşaya, bütün şəhərlərimizə və kəndlərimizə. Qonağınızı çox təşəkkür edirəm. Çox sağ olun ki, bugün bizlə birlikdə idiniz. Bölüşdünüz bizimlə hissinizi, həyəcanınızı və inşallah Qarabağlı olaraq əlimizdə, ürəyimizdə, xəritəmizdə Qarabağ olaraq danışmağın vaxtı gəlmişdi. Bugün də danışdıq. Sabah inşallah görüşəcəyik. Bütün fikirlərimizin yekun olaraq İlqar müəllim sizdən ifa istəyəcəyik amma. Çox böyük məmnuniyyətlə. Çox sağ olun. Görüşmək ümidilə, sağ olun. Bu dünya arzudan her zaman küçük, taleden bu kadar olmaya incik. Bilirəm nə vaxtsa görüşəcəyik səninlə. Yenidən qayıdaq ilkin nöqtəyə, bircə səcdə qılaq ülvi sevgiyə. Bütün neymətləri böləyik yə səninlə. Qismət belə yazılıbdır əzəldən. Bugünəcəm gözləyirəm səni mən. Bundan sonra biz unudaq qəmi,
gel olaq səmimi. Qismət belə yazılıbdır əzəldən. Bugünəcən gözləyirəm səni mən. Bundan sonra biz unudaq qəmi, gəl olaq səmimi. Bir oyun oynadı bizimlə zaman, səni sevdiyimdən olmana güman. Sevgidən sonra da yaşayır hicran, bilirəm. O vaxtlar bəxtimiz düşsə də qışa, o kövrək məhəbbət dəysə də daşa, ikinci baharı yaşayaq qoşa, sevirəm. Gülsün dünya, çiçək çiçək, geri dönək həmin günlərə biz. Bir sevdalı oda düşək, gəl görüşək, var olsun sevgimiz. İlahi sevgiyə çətin gözdəyə, nə haqqı bizlərə əğyar söz deyə. Əriyərəm mən gözləyə gözləyə, sevirəm. Nə yaman ləngidin ay gözəl mələk, səni gözləməkdən darıxır ürək. Vüsala çataq biz sevinək gülək səninlə. Səninlə.